Salam hörmətli izləyicilər, kanalımızın abunəçiləri DNK 2023 çempionatındayıq. Üçüncü turdu, günün ikinci oyunudur. Kimlər qarşılaşır bugünləri? İkinci oyunda iki maraqlı komanda, göy formada, Zafar komandası. Zafar komandası, Abuzer də buradadır, Bilal da buradadır, ikisi de buradadır. Ve onların rəqibi şimdi, onların rəqibi Odontos. Odontos stomatoloji avadanlıq, hər şey, ürəyiniz nə istəyir, Odontosu tapa bilərsiniz. Ağ formalı Odontos komandası. Hər iki komanda bu oyuna tam ciddi hazırlaşıb. Heç kim bugün nə uzunmaq fikrinə deyil. Zafar komandası, onsuz deyir, iki dəfə uzunmuşuq, bəsimiz deyil. Odontos deyir ki, da siz iki dəfə uzunmuşsunuzsa bizə niyə uzunmayasınız? Ona görə də burada belə bir söhbət var. Görək indi hansı takım, hansı tərəf bu günlər daha uğurlinski futbol göstərəcək. Daha profesyonelistiski, daha uğurlinski olacaq. Hamı hazırdır, biz hazırıq. Ha, kim de hazır, fitdə verildi, ayağında başladı. Bəli, bax, gerek start heyətlərdə kimlər var, nə baş verdi? Bəf. Zəfər komandasının qapısında bugün şəxsən özü Fuad. Bəli, məşhur Fuad qapıda da bugünləri, şəxsən özü qapıda bizi öz qapçı oyunuyla fiziya biləcək Fuad. Müdafiədə solda Qasım, sağda Ramazan, Rembo Ramazan mərkəzdə. Bilal hücumda, Rustam və Abuzer. Ekstra Odontos komandası qapıda Məhəmməd Əli. Gəncəci, perspektivli qapçıyist. Müdafiədə solda Anar, sağda Qasım, mərkəzdə Murad, hücumda Əfsər və əlbəttə ki Kənan Namazov Kənan. Zəmində isə Odontos komandasının həmişəki kimi Emin var. Göylərdə isə Yavər Usta və İlgün. Yavər Usta. Vay, ya, ya, izləri Əfzər vuracaqdı. Yox. Əfzər izləri arxaya. Qazım. Və Fuad. Fuad, əcdaha. Əcdaha Fuad deyilə Yasin keçən dəfə nəsə çox bıraxdı. Yasin hər oyun nəsə yaman bıraxır. Bu səfərdə şəxslər özüm qapatıracam. Bilal. Billi. Qəşək. Sələ Billi. Nə baş verir? Gəl, formam giyirəm biraz. Hava istidir deyir. Deyirlər ki, futbol olacaq. Deyirlər ki, futbol olacaq. Bu Rüstəmdir. Qasım. Arxıya, Murad. Heç, ünvansız bir pas. Fuad tez oynadı. Top dirilə bilər. Yo, Fuad. Sağcına ha. Qəşək, orada Billi yaxşı, Billi xarroş. Rəzəvcik Rüstam. Sağcına, sən Abuzer ki, sən oyunu dağılır, değişir Abuzer. Dəyişkət oyuncudur, Abuzer. Belə figurasından Ronaldo oxşuyur, Cristiano Ronaldo oxşuyur. Figurasından, hərəkətindən, düjeniyasından, raspolajeniyasından, oy, oy, oy. Hey, Yasar, oyna, çöldə. Rustam, qoşuşa, texnis gərək gəl, Rustam, gedir, Rustam, yepa. Və qalçı ildən. Tez atdı, Murad. Murad, ova, qırası sövcək, ova. Yox, alınmadı, Abuzer. Rustam, mərkəzə Rustam. Rustam, kömək gözlüyü gedəcək. Hara getsə, meydanca qutardı. Bəl şölədir, bəl şölədir.
Çınan, çıdı çıdı sağ çınan, Murad, bir kazanya, keşmeli, Rembo Ramazan yaxşı ön əfsər, imkan vermir vurmağa, əfsər arxaya, anar. Dediyim kimi, Odontos komandası 100% nəticə ilə gəlib oyuna, 6 xal var, 2 oyuna 6 xal, Zafar isə, Navarot 2 oyuna kimi əqlubiyyatlar. Qasım tez oynadı, Fuad, qaba. Bu zərbəydi, nə idi belə pasıydı, nə idi bilinmədi. Anar. Mamet, daha Məhəmməd Əli bağışlayır. Məhəmməd Əli, Mamet nədir? Mamet, ay adam, iki növ oyladı var. Məhəmməd Əli. Boksör olub keçmişdə, işləyəmə görə qafçıları. Dedilər, əllən yaxşı oynuyorsan, deyir, əlin yaxşı inkişaf edir, Məhəmməd Əli. İşləyəmizə görə yaxşıdır, əlin yaxşı inkişaf edir. Qəşəkdir. Qəşək əllərinə yaxşı işləyirsən, gəlsən qoyaq qapıya qafçı ol. Kariyeri o qafçı kimi davam edə. Rembo Ramazan, xarroş. Özü başlayacaq, Rembo Ramazan. Gəllə sola, keçməli, qasım, yaş ödürdür. Tez altı başladılar, Fuad. Fuad, çıxı da, vışli. Fuad. Sola, qasım. Qasım, nə vırcın qazım, ara vırcın qazım. Tələsi nəyizə bu günləri elə bu Odontos elə bir ki özünü oxşam. Elə bir ki. Keşmədi, sola, Kənan. Mərkəzə, bir qazanya, Kənan, iyi. Ay, ay, səriyə. Xaroş. Qapçı Fuada bax, Fuada bax. Rustam, Anar. Ay, ay, ay. Az qala, Kənan. Kənan bax, texniçik oyuncuyuz. Sola, yəx. Ramazan başlayır tez Fuad. Fuad topladı mərkəzə. Rustam getdi, Ara tələsirlər elə. Elə tələsirlər. Bir yaxınlaşın qapıya, bir baxın. Murad. Qasım. İçəri keçmədir, Ramazan yaxşı oyadı, uzayır. Top trelli, Anar sol, cinana gidəcək, özü gedir, basa verdi. Yax, imkan vermirlər, ayız edir. Fuad, yenə də Fuad, qapı boş qalıb. Murad, Fuad deyir burada, biraz yavaş, yavaş. Ştraf, uşaqlar, ştrafdır. Qapçıya qarşı çobutluq vardı, ştrafdır. Fuad başlayır, tez. Rembo, arxaya. Fuad. Mərkəzə, buzər. Hafsar. Hafsar və out göylərdi. Abuzer başlayacak arkaya, Rustam, yok, bir daha gel Rustam, iyi ya. Hele ki yok, evet, alışıf yanır. Göyler alışıf yanır, biz kalmalıyız işi. Bu oyunda odursak demiyorlar ki, playoff'u elbide demiyorlar. Demiyorlar ki, playoff'u elbide demiyorlar. Abuzer. Çünkü 3 tane məlubiyyət ücü, komandaya şans azaldır, komandanın şansını azaldır. Rustam. Arxıya, Fuad. Fuad sola, qeşe, qasım sağcına, Billy, qeş, qəsəlçik, Abuzer. Qəzəmirdə qayt top mərkəzə, Kənan. Yox. Qasım sola, əfsər. Yox, Billy-dən keçməyəm, Billy, bravo. Billy tez başladı, Abuzer, yıxılas, Abuzer. Yox. Murad, krasavçik, oy, cızbız elədi və cızbız. Yaxşıları heç.
Değdi. Vəziyyət gərginləşdi. Nərdivan əyildi. Yeter bir durmaq var indi burada. Tak, getdik. Getdik. Qəşək. Rustam. Arxıya, Bilal. Bilal nədə? Fuat. Fuat'a bak bu adam. Krasovçik. Getdilər mərkəzə. Rustam. Qapiyal dəqiqdir. Rustam. Rustam, Rustam, Rustam. İyi. Rustam. Nerede bak kurdu kaşıl oldu. Bu oyuncusu girdi Kenan Neter girdi nerede bana nerede bak kurdu kaşıl oldu. Yani time kurtaran kişi bunu düzeltmek lazımdı. Zordan durmuşam üstünde bir ter. Ora bura sökene sökene direne direne dökümüzülü. Rembo Ramazan, Rembo arkaya. Fuat. Əsəbləşdim Fuat, əsəbləşdim nə bu adı əsəbləşdim ki? Nə qədər əsəbləşmişəmsə dayı. Özüm keçdim durdum qapıda axırda. Yəgən. Hara versin, yəgən, hara versin. Danışma, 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 mən danışma. Yəgən. İçəri, eh. Həfsər. Dəydi. Nəysə bu günləri nə Odontos nə də ki Zəfər elə bir kələk ki oyunları alınmır. Elə ara gəldi qupuladılar. Nə onu at, nə mən atlar. Qəşi, Əfsər. Anar. Mərkəzə pas keçmədi, Bili yaxşı oynadı. Qarbiyə girdilər, Qasım. Murat, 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 Murat. Oba, içeri keçmədi. Belgün. Alınmadı Murat. Oba, Krasovçik, Murat, Murat gedir, Murat gedir, Murat. Oba, sola. Ramazan, Krasovçik. Xaroş, Qasım, arbaya gedəcək bir dəqiqə. Oba, Belgün. Belgün, Belgün, ara gizdin, yox. Out. Belgün, başı da oldu, içeri. Rustam, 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 Rustam. İçeri yazdı. Məhəmməd Əli yaxşı oynadı, bravo. Murad. Hopa, Murad. Murad çox səliqəli disk oynadı. Kənan Namazov, Kənan, Kənan. Arxıya, Murad. Murad topadı, Murad hələ ki axtarır. Keçmədi. Billi, yox, bir topa çatmadı. Kənan. Hopa, Krasovçik, bir qazanya. Səliyyək, yox. Deyil çöldü, deyil çöldü. Billi narazidir, qabaqda yoldaşlarla deviz jivo yolunuşalım. Fuat. Sola Rustam. Rustam, Rustam, Rustam. Mərkəzə top bıraxdılar. Anar. Anar sürəti yaralar, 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 yaralar. Anar. Dəyək olmadı. Anarın zərbəsi dəyək olmadı. Hələ ki o Odontos komandası istədiyi oyunu görsədə bilmir. Yəgən topu qəbul elədi. Yəgən yox Anar. Və top yaş göylər meydan içəri daxil edəyək. Billi topun arxasında da Billi. Rustam. Rustam komandanın forveti. Komandanın forveti. Bu yüzləri. Deyəsən Yusif yoxdur. Yusif. Qıvrım saçlı olan vardı bu Zəfər komandası. Səhv eləməmsə buradaydı. Yusif. Və bu günləri o hücumis yoxdur. Bu günləri Zəfər komandasının düşərgəsindən. Ay, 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 ay. Az qala qaçsın, az qala vuracaqdı. Sola, boşluq var. Gələn, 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 gələn. Ay, içəri. Yox. Bir çöldür, bir çöldür. Fuadın önce kapak atır.
Fuad'ın kafası atır yavaş yavaş. Kasım. Sağa. Rembo Ramazan. Kasım. Herkese Billy. Top trildi Yanar. Karoş. Ramazan. Ve top çöldü. Efser başlayacak. Ve daha bir out. Efser. Murat. İyi. Değdi. Kurtsonu, Murtsonu zarbeydi ama değdi. Karoş. Hopa. İyi. Yaman yakınlaşıp, yaman yakınlaşıplar gola. Yaman yakınlaşıplar gola. Köyler. Kasım. Teresiyos Nabi. Teresiyos Nabi, Teresiyos. Murat Zizzi. Efser. Sağa Kasım, arkaya. Hanar. Pressing var. Köyler tarafından pressing var. İyi Efser, iyi. Ay ay ay. Gol payı, gol payı. Barba gitti, barba gitti, barba gitti. Murat. Hafsı Fuat yerinde diye. Fuat. Fuat'ı bir çöp verir, top geçsin. Yok, Rustam. Sağa. Kaçtı, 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 kaçtı. Yok, kazabilmedi. Anar. Neyse, oyunda biraz tempo, biraz ile bir aşağıda. Yakın havadan diyor, havadan da. Kardeş, havadan da mısın? Hava isti geçir. Hava isti geçir diye. Hava isti geçir diye. Yani vaziyet budur. Fuat. Kasım açıldan Kasım. Beri gel. Sola Kasım. Kasım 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 Kasım. Hadi gel Kasım. Kasım Kasım. Oyna oyna oyna. Kasım Kasım da Bansko geçmedi. Ya alt köylerin. Tez oynadı ya Rustam. Billy, Billy başa düşmedi. Billy direğinde kaç tane vizleri. Bir boşladı. Kenan. Top tırıyor. Bu ne kadar top tırmıyorlar. Rüyem sıkıldı benim şu. Onsuz da gün tepemi değişir. Onsuz da gün tepemi değişir. İçse bir üçüde bir yanın. Hele oyunda bile. Uşaklar ne top tırsıtır diye bile. Öyle bir şey bulardı desem biz beyin dumanını ve değil. Gün vurur diye. Gün vurur diye beynimiz. Beynimiz üzerinde öyle bir şey karşıya dönüp. Beynimizi karşıya döndürür. Kaşığa birli topu kabul ediyor birli. Bu birli pres. Hop yutsun. Birliğin birli çöner yavaş yavaş. Birli dire buna var ya. Diye Çin oynamamıştı. Kasım'ın zarvesi. Sıfır sıfırdı hesap. Hesap sıfır sıfırdı. Rustam. Kasım çölde. Arkaya Murat. Köşey. Yanar gitti, yanar gitti. Ay seni. Bu günler neyse o Donduz komandasının düşergesinde biz anlaşmamazlık var komanda. Oyuncular ile bir şey birbirine tam yakışı anlayabilmirler. Fuat yine öğüt neyse dedim verir. Bir aksakal kimi, bir aksakal kimi. Öz öğüt neyse dedim verir. Bak yine topu tirdiler. Bak durdukları yerde top bırakılır. Yakın güneşten demiz. Havadan değil. İyi gün. Yok. Neyse yok ey kardeş. Ve emini bıraklar meydan dışıya. Emin kime vezledi? Kenan'a. Kenan namazı vezlediler. Murat'ın zarbesi. Yine de kapsı yerine kapcıya bak kapcıya. Fuat de Fuat başışıyla tutu gözü bizi. Murat. Seri. İyi. Oy ay ay. Akrabatik gibi. Gimnastik gibi.
Gimnastikçinin zərbəydi bu. Əfsər 10 nömrə. Su fasiləsini ilan edilər. Su fasiləsi. Su fasiləsi deyim. 0-0 hesab. Vəziyyət dəyişməz olaraq qalır. Komandalar məndən soruşurlar. Burada da mənə çəkir, mənə də çəkir. Komandalar soruşurlar ki... Komandalar soruşurlar ki, şeydir. Neçədən sarı al, ondan sonra bir də oyunu bıraxırsan. 3 sarıdan sonra bıraxırsan. Yəni, hər oyun bir sarı alsan, fərqi yoxdur. Hə də, o bir şey 3 sarın varsa bıraxırsan. Sonra tədən sıfırlanır. Birbaşa qırmızı 2 oyundu. 2 dənə sarıdan qırmızı almışsansa 1 oyundu. Yəni bir oyunda 2 sarı almışsansa. Onun hamısı reqlamentdə də var, amma işim oxumur. Var, oxumur. Onu elə mən çatdırıram. Eybi yox. Mən ataram, ataram qrupa. Ataram. Sizə əvvəldə mən bir dənə deyərəm, qrupa xəbərdarlıq. Lazım deyil, ataram qrupa. O qrupa soruşurlar mə. İndi soruş. Yaxşı, nə tərməsdir. Ataram, onda qrupa atarıq. Qırmızı sarı kartlar məsələsində atarıq qrupa. Nə oldu, indi oyun başlayır, yozu yox. Nə oldu, kim başlayır? Yasin'i bıraxdılar meydançıya, Yasin girdi. Yasin! Yasin, ver o, Yasin meydançıya girdi, Yasin. Tanımamış futbolcu Yasin. Rustam, yaver ve yaver. Yaver və Yasin. Yaver və Yasin meydançıya daxil oldular. Göylər niyyətində. Yaver usta. Yaver usta. Hoppa. Yaver. Keçmədi. Çöldə. Hərəkət. Elə bu yılda da başlayırlar, elə bu yılda da başlayırlar. Anar, sola, yemin. Sağcına, ha, geçe, Əfsər. Oyna, geçe, oynadılar, Əfsər, gedir, Əfsər, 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 Əfsər. Yaxı, çox getdin, çox qırağa getdin. Və Rembo Ramazan burada, yaxşı oynadı. Bəli, Billi ilə Qasım'a əvəz ediblər, göylər, Billi ilə Qasım. İstirahat edir, dicəlirlər. Yeni günlə çıxardıqlar, deyə bilə siz dincəlin. Murad. Murad. Oba, Murad. Oy, cız. Cızdadılar, bir dənə cızdadılar. Xoroş, anar. Keçə bilmədə bu zəyər. Rustam. Ustam, ustam, abu zəyər, iyi! Ay, səni! Bəz böyük şəhəm vədələ! Uqlavayla başlayacaq abu zəyər! Ustam, abu zəyər! Və qapçı yerində! Yenə də Məhəmməd Ali! Yenə də bu gəncəcək perspektivli, perspektivli Dəxəyə, Dəxəyə! Fuad, vəh, cəhətdim, yedir, vəh, vəh, dəyək olan mədəyim, qaç, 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 Əfsər, arxıya, anar, solcuna, ha, təzən birdə yaxalamayacaq, Əfsərə top ucuya çatmadı. Ramazan, baxır, kömür bə, gələr, yaver, Ramazan. Abu Zeyər, top trelli, Kənan, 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 Kənan və yenə də Fuad. Elə deyəsən, qapı ilə Fuadın yeriymiş, elə əsr qapçının yeri. Əsr qapçıymış elə Fuad. Yasin'i qoyublar. Çöldə. Anar, Emin. Və out.
Hamı Yasin axtar, hamı Yasin axtar. Haradasın Yasin? Neredesin Yasin? Neredesin abi? Köşek. Rustam. Rustam. Ay ay ay. Məhəmməd Əli Əloyalı. Bravo qapçı. Azı qala baba, azı qala girəcəkdi. Türkün məzir azı qala girəcəkdi. Rəfsər, rəfsər. Topu aldılar. Kənan. Namazov. Hav. Sola, Emin. Vay sən azı qala. Nərdivan da Elif, nərdivan düzəlmək. Oy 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 oy. Ya Fuad, Fuad işləyir ev oyunları, Fuad işləyir. Fuad bu günləri konkret olaraq işləyir. Anar. Oy oy oy, başqa bax. Ay zəliyə, yəqə. İmkan vermədilər yavuzun. Yox. Fuad. Sağa, Yaver. Mərkəzə, Abuzer. Keçə bilmədi, Emin. Kontrada qala bilərmi, Emin gedirəmi, çıxış gələ gedirəmi, Emin. Yox, nə isə bu günləri o deyil. Ay, kim nə deyil, Əzbəstri dayıq, birinci time bitdi. Like filmini paylaşın, qısa fasiləsə birlikdəyik. Mən düşüm, nərdə bana düzəldim. Görüm axırımız hara gedir. Hörmətli izləyicilər, qanalımızın abunəçiləri, ikinci hissəyə başlayırıq. Birinci hissədən sonra hesab 0 və 0-dır. Yox, 0 və 0-dır. Odontos komandası hal-hazırda turniyə zədvəlində. Birinci yerdə gedir, Zafar isə axırıncı yerdə gedir. Daha doğrusu axırıncı yox, 5-ci yerdə gedir. Yəni axırıncı ilə başlayın, dedim yola. Amma gördünüz kimi bərabər səviyyədə oyun gedir. Qasayam. Xoruş. Biraz sövçək, Abuzeyə topa çıxacaq. Abuzeyə ara geçsən Abuzeyə. Murad, sağa. Həfsər. Qəşək. Anar, sağ cinaha. Qasım. Sola. Anar. Həməmədə edir. Keçən oyun maaş vermədilər deyir. Bir səfər deyir, maaş alacaq deyir. Bir səfər deyir, yaman çox işləmişəm. Kənan, qapçı Fuad. Billi, xarroş. Keçən dəfə deyir, maaş vermədilər deyir. Güdürlə işləməmsən. Bir səfər deyir, yaman çox işləmişəm. Səhərdən top çıxadıram, ancaq top çıxadıram. Kənan, Əfsər, ay-ay-ay-ay-ay-ay. Qapı dirəyim, Fuadlı xəbər olmadı, Fuad dirib neydi? Qılım getdi deyir, Fuad dirib qılım getdi. Azı qala girəcəkdi. Birli, Yaver. Və Anar. Anar xarroş, Anar gedir, səhbir oturma və Birli. Birli yaxşı mədi. Murad. Murad xarruq rəsəlçik, Murad gedir özü qapıya qoya bilər, buradan Murad qoya bilər. Murad içəri və Ramazan, Rembo Ramazan yerindədir. Hacı Murad başlayıq, gələ. Və bir daha Murad. İçəri, hara, yox, deyişim yox, deyişim yox. Ünvansız bir pas. Və al. Rembo Ramazan. Mərkəzə Billy. Arxıya Fuad. Fadinho sola. Qasım. Qas keçmədi. Krasovçik. Qasım başlıyor. Yaşıyordu qızım. Hər iki komanda Qasım var komandada. Hər iki komanda
Qasım var komandaya. Qafiyə baxacaq. Qafiyə baxaya. Anar. İyi. Ay ay içəri. Az laftı qolacı idi və 7 Fajinya. Sola Yaver usta yox. Fajinya. Solcuna ha Qasım. Evi de Fajinya. Fajinya axtarır. Ağlar özü. Bir pas. Yaver usta. Yaver ustaya. Hamı Yaver ustadan tanıyır. Basıp ötürür. Mehmet Ali. Sola anar. Tezemi de Mehmet Ali. Muhammed Ali. Muhammed Ali. Sağa, kasıp, özüm, özüm, özüm gedir, ay, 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 deydi. Uğulavoy. Yaver, yazık Yaver. O kışkırır, bu kışkırır. Bu Yaver üstüne kaysın. Yaver üstüne inesin. Abuzer, Abuzer topa çattı. Abuzer gedir. Abuzer, Abuzer. Ve top trilli. Afsar. Ve yiyen Abuzer. Merkeze bili bu zərbəydi. Məhəmməd Əli uzun bir atış. Və yenə də birinci taymda gördüyümüz oyunun şahidiyik. 2 dənə, 3 dənə dalbadal ötürməyə görə bilmirik. Abuzer mərkəzə bili. Yox. Yenə top trilli Qasım. Yox, yenə də bax eyni şey. Ne oldu ya bu oyunda bu komandaları bile? Billy. Abuzer. Anar. Karış. Karış. Murat. Hoppa. Tezden birden Murat. Yee Kenan. Yok yapçı. Hop. Mehmet Ali. Barba olacak, barba gidecek. Ne oldu? Çetin oyun değil mi? Çok bile ağır gidiyor abi sanki. Plastirin yoğurur sen. Oy ay ay. Ve Fuat. Öyle bir kişi plastirin yoğurursan. Böyle ağır gelir bile. Ağır gelir. Uşaqlar bilmem, istidendir, nedendirsə. Qəşək, Billy pas verir, Billy dayalı zəcibizdir. Qəşək, Murat. Yaxı. Alın, buraya qardaş, hər iki tərəfin hücumları başlamamış boğulurlar. Başlamamış neynilər boğuluyorlar. Hareket. Bir de sevleşif. Bir de evlenif. Uşaqlar diler bizi. Bir de xayiş edelim sen bizi. Qandan xatadan uzaq elə. Qırmızı kart alasın. Qalacaq azlıqda bizi. Onsuz zorla 0-0'da şut. Gencəyindən belə bir xalq götürebilirik. Böyle ama o oyunun axırına da hardaca bir hele 20 dakika da var bizi topla döyecekler. Rustam buradan koyacak kapıya. Pas. Ay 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 Billy. Billy kaç. Billy kaç. Murat. Yok. Kardeş ne idiyse ne dölse başa düşen bilem. Şu pas daha bile.
Teşekkür Rustam. Rustam. Söyle. Köşeyi. Oy. Barba gitti, barba gitti, kapçı. Kapçı yürüdü, kapçı bir şey gibi de. Kapçıya bir premia düşebilir, dala. Bir şey gibi de kapçı, bir şey gibi. Çin iki yerler, ek sözüm açmak, ya her yerin boyum kem vermedi. Kapçı yer. Birli, Rustam, ya. Afser. Yerinde. Uzun bir ateş. Rustam özü. Rustam arkaya bile. Yok. Yok hep bile zərbələrdən kapıya yol tapmaq çətin olacaq. Anar top söyledi. Əlbəttə ki, o Donduz komandasına zəfərlə oyundayın, bərabəri sərf eləmir. Ya Fuad, Fuad'a belə zərbələ simişki kimidir. Fuad. Bili, Optrelli, Əfsər. Əfzər. Yox. İmkan vermir Fadinho. Bravo Fadinho, Murat. İçəri, yox, keçməli və out. Alınmadı Murat. Yəni Murat, yox, Kenan. Anar. Sağ ol Cunar, Qeşay, Əfsər, al. Əfsər, bu işçici, mərkəzə, Murad. Yəni, zərbəsi dəqiq deyil Muradın. Murad bir kaflayıb. Nəyəsə bu günləri oyunumuz getmir, qardaş. Bu günlər elə bir ki, o Kamaz, Qrujonlu. Nə oldu? O Qrujonlu Kamaz. Ağızına kimi odunla dolu Kamaz. Sibirdə palçığa girər, bax. Çıxa bilməz, bax. Elə bir iki, bax, elə bir oyun gedir. Komanda elə bir girib palçığa, hay, təkər namızı palçıqda da çıxan bilər. Bax, elə bir oyun gedir, ha. Oy, səni xaroş. Xaroş. Ay şimdi de bu işte Fadinho kesen o yaman çok yıkılırdı. Dediler hatta sen bu kadar yıkılırsansa cebiyle et ha. Kaşı Efser. Dediler hatta sen bu kadar yıkılırsansa gelebilir. Kesen dur kapıda, kapıda tez yıkılmak lazımdır. Tez hoplamak, düşmeye yıkılmak lazımdır. Dediler dur kapıda sen. Ama böyle de yüzlerimizde kapıda yakışı durur Fuat, hakikaten. Öz mövqeyini tapıb. Bu adam öz mövqeyini tapıb. Və iki adama görə də elə o Dondos komandası heç nəyə bilmir. Ümumiyyətcə bildiyiniz kimi qapçı elə tək belə deyik, qapını qormur da. Ümumiyyətcə Zaşitə komanda verir. Zaşitə də komanda verir. Riqlovka eləyir. Strategiya qurur arxadan. İzah eləyir. Boşluqları göstərir. Ona görə də bu günlər ola bilsin elə Fuad bu həmən o komanda çatışmayan o şeyləri özü ilə qlof gedir arxadan. Wow, azıqla. Rembo Ramazan. Arxaya Fadinho. Uzun bir pas. Məhəmməd Əli yerində. Anar. Pressing var sağa. Əfsər. Murad. Oy, qəşəy. Uzaqlaşdırdılar. Məhəmməd Əli. Əfsər.
Herkese Murat. Ara pası. Ay Abuzer. Uzaklaştı Rustam. Yok Anar imkan vermedi. Abuzer topa çattı. Abuzer çattı. Ay. Gola bak gola. Ahra kim oynadılar? Ve Rustam. Rustam bu topu setkaya kavuşturdu. Bravo Rustam. Ve elbette ki o pası da veren Abuzer. O pası da veren Abuzer. Bravo Abuzer. Bravo. Bravo bravissimo. Hesap 1-0. Hesap açıldı. Bu ağır. Ağır oyunda. Ağır giden oyunda. Hesap açıldı. Mehmet Ali. Yer gol bıraktık. Oylu düzak premi vermeyecekler. Oylu düzak premi vermeyecekler. Gasem. Arkaya Fadinho. Zübir biz geçişmedi. Kimdir attı? Yine de attı. Bu gergin oyunda nihayet ki bir tane top gördük. Nihayet ki. Gözümüz ışıklandı. Gözümüz ışıklandı. Gözümüz ışıklandı. Gözümüze nur geldi. Nur geldi. Eser. Adontos komandası elbette kişi bir boşdu boşuna indi uzandı öldü indi. Elbette ki axıra kim oynayacaklar ve elbette ki nəinki oynamaq, ümumiyyətcə qələbə qazanmaq istəyir komanda. Xala ehtiyatını 9-a çatdırmaq fikri var. Vallahi yenə də Fadinho. Fadinho bugündən nə yiyib, nə içibsə. Hansı ayaqdan səhər tezdən qalxıbsa bilmirəm amma ki tam bay boyda gözləyməsin. Şəhər usta gedir. Həllək ki, yeganə qolun müəllifi, belə oyunda yeganə, birinci və hələ sonuncu və yeganə qolun müəllifi olan Rustam. Beşdir, iki bən beşdirlər. Ya kim beşmedizaydı? Kim vuracak buradan? Murat. Murat topun arkasındadır ve buradan kapıya vurabilir. Nallayabilir buradan kapıya. Yaxşı. Xəbərdarıq. Birinci xəbərdarıq. Yox, alınmadı. Həfsər. Məhəmməd Əli. Ramazan yaxşısın. Al. Anar. Patibiyə sola Murad. Ay. Çabuk bir səhv və Murad. Murat bu topu setkaya qovuşdurdu. Özü də gözləmirdi. Pas vermişdi amma top getdi girdi qapıya. 1-1 oldu hesab. Kuryoz bir qolun şahidi olduq. 1-1 oldu hesab bu gərgin oyunda. Rustam. Yox. Məhəmməd Əli. Həfsər. Həfsər gedir, Həfsər rəliyir. Yox, qabağını kəsdilər. Həfsər. Murad. Qafçı Fuad idi. Kuryoz bir qol bıraxdı Fuad. Gözlənilmədən bəli. Dəqiqdir. Qasımın zərbəsi göylərə getdi.
Fuadinho. Fuadinho çevir be gel. Prem Ramazan. Sağ cinahtan merkeze Yaver Usta. Yaver Usta, Yaver Usta, Yaver Usta. Oba. Karoş. Solar Usta, Yaver Usta. Kesemedi Murat. Ek suzuma çıkılar Murat. Sola Kenan. Kenan başlıyor Kenan. Kenan getirdi, Kenan getirdi, Kenan getirdi, Kenan getirdi. Seri. Fuat Özü ara. Yazı Fuat kapı boş kaldı. Fuat kapı boş kaldı. Ara gitsene. Rustam iyi. Ay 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 kapı boştu. Kapı boştu. Ay ay ay. Seri. Baytten havaya. Az kala. Az kala gireceğiydi. Fuat ne varsın? Ne var ne yok Fuat? Ne dersin? Yaşlı vezir. Yaver usta. Yaver usta. Pas edin ha. Kasım. Fuadinho. Kasım. Ecun. Ecun, Ecun merkeze Yaver Usta. Top trelli Kenan. Yok. Ecun. Topu aldılar. Hele oyun var. Şot 1-1. 1-1. Vay ay ay şöyle pasıma gel. Pasıma gel Ramazan ne olsun sen Ramazan. Rembo Ramazan ne olsun köşeye götürmeyle gidin. Burad burad gelir burad gelir burad gelir burad gelir burad gelir burad gelir burad ay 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 ne kadar sana ne kadar ay okka veriyoruz abi boş kapıydı boş kapıydı boş kapıydı boş kapıydı köşey oba Hafser sağda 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 bakır sola Emin Keşpikasan yanar Emin Fuat Murat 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 o pas sola Anar kapı direği Fuat başlıca özü Yasin hesabeşim Yasin beni tutun burada. Bırakın lan meydan sayı Yasin'i. Oyundan kavak dedim Ezra. Dedim ki oyunu saklamayak bu zaminlere göre saklamayak kardeş. Cennette eyni şey köyne hamam köyne taz. Demekten yoruldum hemen. Anar Murat hamı tərif Maykanı sıxsan hərəsində 2 vedrə su çıxar Keşmədi Oy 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 set. Setka. Al. Kasem. Fuat. Ne sıktılar aldı. Əfsər, Namar neyse. Yola girə bilmirləriz bu oyun. Əsəbidlər, əsəbidlər iki tərəf. Murat. Sola, Anar. Əlbəttə Odontos komandası bu oyunda xaltırmək istəmir. Odontos komandası xaltırmək istəmir. Və Rustam gitti. Murat. Abuzer, Abuzer. Fol. Şlif. Şef. Ç
Kim vuracak kapıyı buradan? Rustam da var. Ne ile gelirler miydi bile? Mehmet Ali. Anar. Presçi gelir, Zefer Gövdesi presçi gelir. Resepçik. Kasım. Geçmedi, Billy. Kasım. Arkaya, Rembo Ramazan. Kres... Oy, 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 oy. Kasım, Efser. Efser yorulur, istiyonu hiç yorulucu. Sola, Rustam, Rustam, Rustam. İyi, oy. Değil olan bende. Son değilerdi oyunda. Bak, deriyoruz. Yemin. Alar. Alar, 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 alar. Ham bakırma, ham öyle bir hakime. Hakim de bak be. Şertsi, be kadar, şertsi. Bir tane kula boyu bakırım. Aa, ota bakırım, bakışlayayım. Topun hattından çıkıp çıkmamana bakırım. Başka iş de bakmıyorum burada. Benim işim çekmek, şerh eləmək. Bir de altı xeyan xatta, bir de qlavoy xattına bakmak. Ki top çıxıb çıxmıyor, hakime kömeyim. Başka iş de. Da iştiraf saxlayayım, düdük, fit çalın bir şeyler yok. Murat buradan vura bilər. Bu zərbədən hiss edim ki, Murat çox ki emosional yorğunluq keçirdir. Emosional yorğunluq keçirdir. Anar başlayacak o da bu içeri. Yok. Oy ay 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 ay. Rüstem, Rüstem böyle bir şans elden gitti. Emin. Oyunda bitti, oyunda bitti. Beraberlikle bitti hesap. 1-1 hesabıyla bitti oyun. Her iki komanda. Her iki komanda arasına bir xal götürdüler. Ve oyunu böyle bitirdiler. Like verin, abone olun, paylaşın. Ve gelen yürüyüşlere de sağ olun, sağ olun kalın. Dent kapı izleyin. Dent kapı izleyin. Allah bereket versin. Sağ olun, sağ olun.